Selam əziz və dəyərli müəllimlər. Yeni hazırlamış olduğum 11-ci sinif üzrə testlərin gəlin nizamına keçək. 30 sualdandır. Bundan əvvəl də bilirsiniz ki, 20 sualdan ibarət bir test idi. Bu testlər fərqlidir, eyni testlər deyil. Bu izah edəcəyim test 30 testdən ibarətdir. Gəlin başlayaq. Birinci sual. Choose a correct type of the given sentence. Verilən cümlənin növünü, düzgün növünü müəyyənləşdirin. No matter how tempting the advert looks, how happy the dolphin looks in the vivid photographs, or how excited you are to jump in the pool or sea, science proves that it is not a good idea to swim with these wonderful and mysterious creatures. Baxın, biz burada no matter how-nı görürük. Deməli, burada ziddiyyət budaq cümləsi var. Adverbial clause of concession var. Eyni zamanda biz burada or, yəni coordinated conjunction-ı, fand voice-dan olan coordinated conjunction-ı görürük. Deməli, burada compound complex sentence olacaq. Həm coordinated conjunction, həm də budaq cümlə varsa, deməli, compound complex sentence vardır deməkdir. D variantımız bizim düzgün cavabdır. Və deyir ki, elanın necə cəzbedici görünməsinə, delfinlərin canlı şəkillərdə necə xoşbəxt görünməsinə və ya sənin dənizə baş vurarkən necə həyəcanlı görünməyinə baxmayaraq, elm sübut edir ki, bu əla, möhtəşəm və möcüzəli varlıqlarla üzmək yaxşı bir fikir deyil. Deyil düzgün cavabdır. İkinci testə baxırıq. Match the words to the definitions. Sözləri gəlin definitionlarına uyğunlaşdıraq. Reverse, vəziyyəti dəyişmək, istiqamətə getmək, yəni vəziyyəti dəyişmək, əks istiqamətdə. Extended, geniş, genişlənmiş və constant isə müntəzəm deməkdir, daimi müntəzəm. Deməli, reverse müəllimlər, change something to its opposite deməkdir, nəyisə əksinə çevirmək. Extended long or longer than usual, uzun, əvvəlkindən də daha uzun mənasında, yəni geniş, daha genişlənmiş şəkildə, əhatəli şəkildə. Happening a lot or all the time isə daimi müntəzəm baş verən deməkdir. Yəni, biz burada 1A, 2C, yox, daha doğrusu 1A, 2B, 3C, A variantımız düzgün cavab olacaq. Üçüncü testimizə baxırıq. Complete the sentences with the correct prepositions. Uyğun söz yönlərlə cümlələrimizi tamamlayaq. The company has embarked. Deməli, müəllimlər, embark bu dərsliyimizdə də qeyd olunub. Həm on, həm də upon-dan işlənə bilir. Ümumiyyətlə, upon-dan on bir-birinə əvəz edə bilir. Deməli, burada olacaq bir də B variantı. Embarked upon a risky new project. Şirkət yeni riskli bir layihəyə başlayıb. Embark on, embark upon başlamaq deməkdir. Our eyes gradually adjusted to ilə işlənir. Adjusted to the darkness. Bizim gözlərimiz tədricən qaranlığa, belə deyək, vərdiş etdi, öyrəşdi. Deməli, burada da C olacaq. Üçə baxırıq. We are responsible. Responsible for ilə işlənir. Burada variant olacaq. For defending human rights. Biz insan hüquqlarını müdafiə etməyə məsuliyyət daşıyırıq. Deməli, 1B, 2C, 3D variantı, ümumilikdə variantımız düzgün cavabdır. Dördüncü testə baxaq. In which option is the contrary misused? Hansı variantda contrary səhv işlənmişdir? A surprising number of attacks. Biz bilirik ki, number of cəm isimli işlənir. A variantımız düzdür. A big amount of sand. An amount of sand. Amount olarsa, sayılmayın isimli işlənir. Əziz müəllimlər, number-ın qarşısında və yaxud amount-ın qarşısında hansı sifət işlənməsindən asılı olmayaraq, a number of cəm isimli, an amount of isə sayılmayın isimli işlənir, düzdür. Some acrobatic movement, some cəm isimli işlənib doğrudur. The last few decades, bu da doğrudur. Few cəm isimli işlənib doğrudur. A lot of people all over the world, burada a lot of olmalıdır. Bax, burada a lot of olmalıdır. Ona görə də Y variantımız düzgün cavab olacaq. A lot-dan sonra isim gəlmir. A lot of işlənməli idi. Beşinci testimizə baxaq. Which word is appropriate in the given sentence? Hansı söz verilən cümlədə uyğundur? Winds prevented the race from taking place. Demək nə deyir? Küləklər yarışmanı baş verməyindən qarşısına aldı. Hansı küləklər ola bilər? Tempting cəzbedici, məntiqsizdir. Vivid canlı, məntiqsizdir. Fierce, fierce nə deməkdir? Strong, güclü küləklər, şiddətli küləklər. C variantımız düzgün cavabdır. Mild, mülayim küləklər yarışın qarşısına ala bilərmi? Xeyr, məntiqsizdir. R-ə nadir küləklər, təbii ki, məntiqsizdir. C variantı düzgün cavabdır. Güclü küləklər yarışın baş verməsindən qarşısına aldı. 6-cı testə keçək. In which option is a noun misused? Hansında noun isim səhv işlənmişdir? A safe distance, baxın müəllimlər, distance sayıla bilən isimdir, artıq işlənir, doğrudur. And overall friendly behavior, eyni zamanda behavior də eyni söz demək olar, sayılır, artıq işlənir, doğrudur.
Real danger qarşısında təyin edici olan da artikl olan işlənə bilir, doğrudur. Serious health problems, burada problems cəmlənə bilər, doğrudur. Good rest, restin qarşısında əgər təyin edici söz varsa, müəllimlər, burada e artikl olmalı idi, a good rest. Ona görə e variantımız bizim düzgün cavabdır. Yedinci testimizə baxaq. Which tense form is appropriate in the given sentence? Bilirsiniz ki, 11-ci sinif dərsliyimizdə bizim ümumiyyətlə past perfect continuous və yaxud da ki past simple zamanlarımız var. Deyir ki, they secretly ready for the jump before they could realize the jump in the morning. Deyir ki, onlar, baxın burada could realize keçmiş zamanda olduğunu görürük. Ona görə də has got-u çıxırıq. Has been getting-i çıxırıq variantlardan. Daha sonra deyir ki, səhər vaxtı biz tullanışı, yəni hoppanmağımızı, tullanmağımızı reallaşdırana qədər, reallaşdıra bilməzdən əvvəl gizli şəkildə onlar daha doğrusu onlar gizli şəkildə tullanışa hazırlaşırdılar. Yəni hazırlaşıblar, əvvəldən başlayıblar. Ta ki tullanana qədər belə deyib, bunu reallaşdırana qədər əvvəldən başlayıblar və hələ də hərəkət nə idi? Davam edirdi. Hələ də hazırlaşmaqla, gizli şəkildə hazırlaşmaqla davam edirdilər. Və before past simple, əvvəldə past perfect və davam edici hərəkət olduğu üçün müəllimlər past perfect continuous düzgün cavab olacaq. B-miz düzgün cavabdır. Yəni C variantı got hazır oldular. Bu məntiqsizdir. Və yaxud da ki was getting davamlı zamanda işlənməsi də yanlışdır. Onlar əvvəl hərəkətə əvvəldən başlayıblar axı eyni anda proses baş vermir. Deməli, B düzgün cavabdır. 8-ci testə baxırıq. Which tense form is appropriate in the given sentence? Baxaq görək, burada hansı zaman uzlaşması doğrudur? I to the station, but the train already. Already, present perfect, past perfect işlənə bilər. Gəlin, digər variantları biz çıxaq və ikinci tərəfdə işlənməlidir. İndi gəlin, baxaq. C variantı hər iki tərəfi past perfect işləməsi məntiqsizdir. Baxın, deyir ki, mən stansiyaya qaçdım. Və mən qaçıb yan stansiyaya çatanda artıq qatar çıxıb getmişdi. Yəni, hərəkət daha əvvəl baş verib və bitib. Ona görə də had left və ran. Past simple, past perfect qaydası işlənməlidir. D variantımız düzgün cavabdır. Y variantı məntiqsizdir. Mən qaçıram, indiki sadə zamanda sanki qaçıram və artıq gedib məntiqsizdir. D düzgün cavabdır. 9-cu testə baxaraq, which option is the tense form misused? Hansı variantda deməli, zaman uzlaşması pozulmuşdur və yaxud da zaman səhv işlənmişdir? Baxaq. A variantı, the northern lights had been described by people in the cave before Galileo invented the term for them. Baxın, before-nu görürük. Before-dan sonra past simple, əvvəldə past perfect işlənir. A variantımız doğrudur. B variantı, I arrived at the bank, but it had just closed, just varsa və hərəkət keçmiş zamanda olduğu üçün past perfect ilə ifadə olunub, doğrudur. Mən banka gəlib çatdım, amma o indicə bağlanmışdı. C variantı, had she already finished, already bilirik, past perfect ilə işlənir. O deyir, indicə, o artıq bitirmişdi. Yes, she had. Bəli, bu da doğrudur. After he did the washing, he had cleaned the windows. Deməli, burada yanlış cavabdır. Çünki after-dən sonra müəllimlər past perfect olmalıdır. After he had done the washing, he cleaned the windows şəklində olmalıydı. Y variantında he did the washing and then he cleaned the windows. Deməli, o qab-qacağı yudu və sonra pəncərəni təmizlədi. Yəni, ardıcıl hərəkətlər baş verəndə biz hər iki tərəfdə past simple-dan istifadə edə bilərik, bu doğrudur. D düzgün cavabdır, əziz müəllimlər. After-dən sonra past perfect işlənməlidir. Digər tərəfdə past simple olmalıdır. 10-cu testə baxırıq. Match the words to the definitions sözləri definitionlara uyğunlaşdıraq. Propose nə deməkdir? Propose təklif etmək deməkdir. To suggest or recommend something for consideration. Suggest, propose, sinonimdirlər. Deməli, A variantı. To see or notice someone or something, usually because you are looking at. Yəni, nə isə, belə deyək, müəyyən etmək, nə isə qeydə almaq. Bu zaman biz, belə var, kimisə görmək, deməli, bu zaman diqqətinə cəlb eləmək, nə isə sənin diqqətinə cəlb eləyir, nə isə görürsənsə, fərqinə varmaq. Bax, bu mənada spot B variantına uyğun gələcək. Violent isə, deməli, vəhşi, azğın mənasını ifadə edir. Happening with great force, yəni böyük bir güc sərf etməklə baş verən və ciddi ziyan vuran, dağıntıya səbəb olan bir şey sifəti biz ifadə edirsə, bu da vəhşi, azğın mənasını ifadə edəcək. Deməli, 1A, 2B, 3D, C, B variantımız nədir? Düzgün cavabdır. Davam edək 11-ci testimizlə. Which word is used incorrectly? Hansı söz səhv işlənmişdir? He is famous for the vividness of his landscape portrait. Deyir, o mənzərə şəkilləri portretlərinin
canlılığına görə məşhurdur. Canlı olmasına görə məşhurdur. Burada isim forması verilib, vividness-in doğrudur. It is not an easy task to resist the tempting of the extreme activities. Baxın, burada B düzgün cavabdır. Çünki tempting yox, temptation olmalıdır. Tempting sifətdir, müəllimlər. Və of-la birləşmədə biz isimdən istifadə etməliyik. Sifət, sonra of gələ bilməz. Ekstremal fəaliyyət növlərinin temptation, cazibəsi nədir? Müqavimət göstərmək asan bir iş deyil. Deməli, B variantımız düzgün cavabdır. Strong wind made poor visibility for surfers. Sörf edənlər üçün pis bir görünümlük yaratdı güclü külək. Bu da isim forması işlənib düzdür. The snowboarders had a difficult time due to fierce storms. Fierce storms şiddətli güclü tufanlar deməkdir. Burada da bir yanlışlıq yoxdur. Sifət forması işlənmişdir. Və continuous da feildən sonra gəlib zərf formasında işlənmişdir. Burada da bir yanlışlıq yoxdur. B düzgün cavabdır. 12-ci testə baxırıq. In which option is the preposition used wrongly? Hansı variantda söz önü səhv işlənmişdir? This guideline will provide you. Baxın, provide feili with-dən işlənir. Deməli, burada bir yanlışlıq yoxdur. Və protect the from-la işlənir. Burada da bir yanlışlıq yoxdur. Bir ümumiyyətlə düzdür. Biri götürək. 2. Continual exposure to adrenaline. Deməli, müəllimlər, exposure-dən sonra to işlənir. Bu da düzdür. 3-ə baxırıq. Söz önü məqamına diqqət edəcəyik. Poor training for extreme activities can create the danger of serious injuries. Bəli, danger of-la işlənir. Bu da düzdür. If you want to take vivid pictures in the midnight sun, it is advisable to concentrate. Baxın, müəllimlər, concentrate on-la işlənir. On colors. At the most, ən çox deməkdir və at ilə ifadə olunur. Bu da doğrudur. Deməli, burada bizdən səhvi soruşur şərtimizdə. Şərtimizdə də əsasən səhvliyi yoxdur. None of them. C variantımız bizim düzgün cavabdır. Hamısı doğrudur. 13-cü testə baxırıq. Bizdən düzgün inversiya olunmuş cümləni soruşur. Əziz müəllimlər, bilirik ki, reali cümlənin əvvəlinə gələndə inversiya baş verir. Baxırıq A variantına. Really can recover ola bilərmi? Xeyr. Really can a patient recover olmalıdır? Yanlışdır. Yəni, real olanda artıq cümləmizdə modal fiil varsa, modal fiil sadəcə olur, mübtədadan əvvələ keçir. Yəni, fiil də mübtədadan əvvələ keçmir. B variantında ümumiyyətlə inversiya baş verməyib, çünki patient burada mübtədadır. Really can a patient fully from such an injury recover cümlədə, burada recover cümlədinin sonunda işlənməsi yanlışdır. Deməli, burada bizim cümləmizdə really can a patient fully recover şəklində olmalıydı. Recover from-dan işlənir axı, biz bu recover-ni burada ayıra bilmərik. Yanlışdır. Real olarsa ikinci bir inkarıq olmaz. Yanlışdır. Y variantına baxırıq. Real cümlənin əvvəlində gəlib can modal feili mübtədamızdan əvvəl işlənib, recover from ardıcılığı da düz gəlib, Y düzgün cavabdır. 14-cü testə baxırıq. Match the halves correctly. Deməli, düzgün şəkildə gəlin, uyğunlaşdıraq. Sözləri insure nə deməkdir? Insure təmin etmək deməkdir. Nə ola bilər? Insure safety and peace. Yəni, təhlükəsizliyi, sülhü təmin etmək bir B variantı. Fierce, fight və storms olacaq. Yəni, şiddətli döyüşlər, şiddətli tufanlar, küləklər. Yəni, 3-ə baxıraq, tempting nə ola bilər? Cəzb edici, şirinikləndirici. Offə, təklif. Təklif olacaq, offə suggestion. Constant, müntəzəm. Y variantı olacaq burada, desire, trouble. Yəni, müntəzəm, daimi baş verən arzu, bitməyən, tükənməyən, daim olan bir arzu və yaxud da ki, daimi bir çətinlik. Vivid, canlı deməkdir. Canlı xatirələr, memories, burada isə A variantı olacaq. Canlı rənglər, parlaq xatirələr, canlı xatirələr. Deməli, 1B, 2C, 3D, 4C, 5D, A, ümumilikdə C-miz düzgün cavabdır, C variantımız. 15-ci testlə davam edək. Complete the sentence with the appropriate word. Deməli, uyğun sözlə cümləmizi tamamlayaq. With all my heart, mən bütün qəlbimlə, I want to realize the first wish in my bucket list. Ediləcəklər siyasında ilk arzumu deyir, reallaşdırmaq istəyərəm bütün qəlbimlə. I am very and nothing can stop me. Deyir, heçsə məni dayandıra bilməz. Deməli, mən necəyəm? Mən qətiyyətliyəm. I am determined. Curious hər şeylə maraqlananam və heç kəs mənim qarşıma ala bilməz demək məntiqsizdir. Resistant, əksən müqamət göstərən deməkdir. Interested, maraqlanmaq deməkdir. Frightened, qorxmaq deməkdir. Amma burada qətiyyətliyəm vədir. Heç kəs mənim qarşımı ala bilməz, məni dayandıra bilməz deyə düzgün cavabdır. 16-cı testə baxaq. Choose a correct definition of the word mind-blowing. Mind-blowing, ağlını başından alan, olduqca həyəcan verici, olduqca
Təəccüblü, extremely exciting or surprising. C variantımız düzgün cavabdır. 17-ci testə baxaraq, in which option is the definition of the given word misused? Baxaq görək, harda sözlərin definisionları səhv verilib. Convey nə deməkdir? Convey-in iki cür mənası var. Həm daşımaq deməkdir, həm də ifadə etmək deməkdir. Express feelings, thoughts or information to other people. Bəli, A variantımız doğrudur, çıxırıq. Hissləri, fikirləri, məlumatı digər insanlara ifadə etmək. Grasp anlamaq deməkdir müəllimlər. Xüsusilə də çətin bir şey anlamaq. Understand something. Especially something difficult. Bəli, anlamaq, tutmaq, qapmaq, yəni nəyisə başa düşmək, qapmaq mənası da var. Qamarlamaq, qapmaq mənası da var, amma başa düşmək mənası da var. B düzgün cavabdır. Daha doğrusu bizdən səhvi soruşur, üzr sayın. Çıxırıq B variantında. C variantı converse. Converse nə deməkdir müəllimlər? Söhbət etmək deməkdir. Have a conversation with someone. Kiminləsə söhbət olmaq. Çıxırıq. In person, şəxsən, yəni bilavasitə iştirakı ilə şəxsən. Not using words or speech, xeyr. Not using words or speech, non-verbal definition-ı da, non-verbal, yəni sözsüz, sözdən istifadə etmədən. Deməli, səhv variant D variantıdır. At the expense of something, nəyinsə hesabına deməkdir, nəyinsə bahasına deməkdir. If you do one thing at the expense of another, əgər bir şeyi digərinin bahasına edirsənsə, birinci şey etmək, doing the first thing, harms the second, yəni birinci şey etmək digərinə ziyan vurur. Bu da doğrudur müəllimlər. D düzgün cavabdır. 18-ci testə baxaraq, which of the options is the right pair of synonyms? Bizdən sinonimlər cərgəsini soruşur, sırasını soruşur. Deməli, misread nəyisə səhv anlamaq, səhv oxumaq. Realize, əksinə başa düşmək deməkdir. Yəni, sinonim soruşur, bizdən sinonim deyil. Convey daşımaq, pik yığmaq, dərmək, düz deyil. Converse söhbət etmək, keep silent, sakit durmaq, əksinə antonimdir. Grasp anlamaq, understand anlamaq, D düzgün cavabdır. Require, tələb etmək deməkdir. Remember isə xatırlamaq deməkdir. Əlaqəsi yoxdur. Deməli, D düzgün cavabdır. 19-cu testə baxaraq. In which option is the gerund used? Hansında gerund işləmişdir? Developing the ability to understand and use non-verbal communication. Baxın, ayıncili söz cümləmizin əvvəldə gəlir və sonra birbaşa xəbər gəlirsə, bu zaman deməli bu cümləmiz bizim gerunddur. Əgər mübtəda xəbər gəlsəydi, baxın, bu sadəcə uzun olduğu üçün sizə çaşdırmaz. Bu sadəcə, baxın, birləşmədir. Uzun bir birləşmədir sadəcə olaraq long phrase-dir. Developing the ability to understand və use non-verbal deməli communication, eyni developing-a aiddir. Sonra isə gəlir can help. Xəbərimiz gəlirsə deməli gerunddur. B variantında there must be some misunderstanding. Əgər some-la işlənibsə misunderstanding ümumiyyətlə verbal noun hesab olunur. Daha sonra C variantında if you are checking burada sadəcə olaraq present continuous düzəldən present participle forması, feilin present participle forması işlənmişdir. Varianta çıxırıq. D variantına baxırıq. He was trapped inside the burning house. Baxın, deyir, o yanan, alovlanan evin içərisində alışıb qalmışdı, ilişib qalmışdı. Burada burning house feili sifət 1-dir. E variantına baxırıq. Man of his paintings. Baxın, burada painting cəmlənibsə, deməli, verbal noun-dur. Və show the setting sun. Batan günəş, batmaqda olan günəş, yəni batan günəş. Və burada da feili sifət 1-dir. Gerund yoxdur. Deməli, A düzgün cavabdır. 20-ci testə baxıraq. Complete the given sentence using the correct articles if necessary. Deməli, biz burada düzgün artikelları seçməliyik. Lack of proper understanding. Əziz müəllimlər. Understanding, education, non-sipli, mücərrəd isimlər. Əgər özündən əvvəl sifətlə işlənərsə, bu zaman article işlənəcək. Burada e article olacaq. Non-verbal language leaves much more room. Baxın, burada much more room. Sayılmayan isimdir, yer mənası ifadə edir və artiklesiz olacaq və misunderstanding də tək şəkildə işlənərsə artiklə işlənəcək. Roomla bağlı bir daha qeyd edeyim. Baxın, burada deyir ki, düzgün non-verbal language sözsüz dildə sözsüz dildə danışmağın belə deyir, düzgün anlaşılmasının olmaması, düzgün başa düşməyin olmaması leaves much more room. Deyir ki, misunderstanding, yəni başa düşməməyə daha çox yer verir. Yəni başa düşməməyə daha çox gətirib çıxardır mənasında. Burada room sayılmır və artikl işlənə bilməz. Deməli, burada bizim düzgün cavabımız B variantıdır. 21-ci testə baxaraq. In which option is a third conditional misused? Hansı variantda third conditional, üçüncü şərt budaq cümləsi səhv işlənmişdir? Third conditional quruluşda necə olur müəllimlər? Past perfect, digər tərəfdə would perfect. Gəlin baxaq. Past perfect, had read, would perfect işlənmişdir. Deməli, bu variant doğrudur. B variantında da would perfect, digər tərəfdə past perfect doğrudur. Past perfect,
Would perfect işlənib, doğrudur. Would perfect, digər tərəfdə past perfect işlənib, doğrudur. Past perfect, digər tərəfdə would verb işlənib. Deməli, Y variantımız düzgün cavabdır. Deyir ki, əgər mən çıxışıma başlamazdan əvvəl emosiyalarımı idarə etmiş olsaydım, çıxışım daha uğurlu olardı. Yəni, müəllimlər, buna advanced səviyyədə yanaşsaq da belə, burada mixed conditional yoxdur. Çünki mən keçmişdə, tutaq ki, dünənləri deyir ki, çıxışıma başlamazdan əvvəl öz emosiyalarımı dünən idarə etmiş olsaydım, mənim dünən elə çıxışım daha uğurlu olardı. İndi daha uğurlu olmayacaq ki, yəni nəticəsini biz indi görmürük ki, yəni keçmişdə daha belə deyim, emosiyalarımı daha yaxşı nəzarət etsəydim, edə bilsəydim, mənim çıxışım daha uğurlu olardı. Bu da keçmişə aid olduğu üçün would perfectly ifadə olunmalıdır. Y düzgün cavabdır. 23-cü testə baxaq. Complete the sentence using the correct type of the conditional clause. Baxın, biz burada şərt budaq cümləsinin növünə əsasən cümləni tamamlamalıyıq. Burada biz would perfect görürüksə, deməli birinci hissədə də past perfect olmalıdır. Və past perfect burada A variantında və D variantında var. Təbii ki, past perfect necə düzəlir? Had və fiilimiz participle to-da. Deməli, D düzgün cavabdır. A variantı yanlışdır. Had attended olmalı idi. 23-cü testə baxaq. Rewrite the given sentence using the correct type of the conditional clause. Şərt budaq cümləsinin düzgün növündən istifadə edərək cümləni yenidən yazaq. As he raised his voice during the discussion, they didn't give him a chance in the next debate. Deyir ki, baxın, burada tərcüməyə diqqət etmək də önəmlidir. Deyir ki, o müzakirə ərzində səsini qaldırdığı üçün onlar növbəti debatda ona şans vermədilər. Cümləmiz nədədir, müəllimlər? Keçmiş zamandadır. Və keçmiş zamandadırsa, biz şərt budaq cümləsi ilə ifadə edəndə third conditional-dan istifadə etməliyik. Yəni, şərt budaq cümləsində past perfect quruluşundan istifadə etməliyik. Bunun üçün biz D və Y variantı, hansı ki, raise past simple-da ifadə olunur, bu variantları çıxırıq. Çünki modda əgər past simple ifadə olunursa, bu indiki zamana bağlı olur. Amma bizim cümləmiz, verilən cümləmiz gördüyümüz kimi keçmiş zamandadır. Daha sonra belə bir qayda var ki, adətən belə bir qayda var ki, verilən cümlədə əgər bizim cümləmiz təsdiqdədirsə, biz onu inkarda olan hissəni isə təsdiqdə veririk. Bax, bu qaydaya əsasən A variantı düzgün cavab olur. İndi gəlin baxaq. Deyir ki, əgər o müzakirə ərzində səsini qaldırmış olmasaydı, onlar növbəti debatda ona şans vermiş ola bilərdilər. Şans vermiş olardılar. Bəli, səsini qaldırmasaydı. Amma müəllimlər, B və C variantını biz çıxırıq nəyə görə? Deyir, əgər o müzakirə ərzində səsini qaldırmış olsaydı, axı faktiki səsini qaldırıb, biz burada onu qaldırmış olsaydı şəklində deməyimiz doğru deyil. A düzgün cavabdır. 24-cü testə baxırıq. Rewrite the given sentence using the correct type of the conditional clause. Şərt budaq cümləsinin düzgün növündən istifadə edəcək. Deməli, he cannot control his emotions at all. O emosiyalarını heç idarə edə bilmir. That's why he often offends people around him. Buna görə də o tez-tez ətrafındakı olan insanları incidir. Xətrinə dəyir. Deməli, müəllimlər, gördüyümüz kimi bizim cümləmiz indiki zamana bağlıdır. Deməli, biz şərt budaq cümləsində past simple-dan istifadə edəcəyik. Baxın, burada had learned olan variantı biz çıxırıq. Daha sonra yenə burada had learned, past perfect olan, would perfect olan quruluşu biz çıxırıq. Daha sonra müəllimlər, dediyim qaydaya əgər əməl etsək, cannot olan isə cannot control olan inkardadır. Biz onu təsdiqdə versək, B variantına məsəl üçün baxırıq. If you learn to control. Və offend olan hissəni isə inkarda versək, wouldn't offend. B variantımız düzgün cavab olacaq. İndi gəlin mənaya baxaq. He wouldn't offend people if he learned to control his emotions. Əgər o hisslərini idarə etməyi öyrənsəydi, o insanları incitməzdi. Bəli, məna cəhətdən də demək, məna cəhətdən də uyğun gəlir müəllimlər. Deməli, B düzgün cavab olur. C variantında isə deyir ki, deməli, he wouldn't offend people if he didn't learn to control his emotions. Deyir ki, o emosiyalarını idarə etməyi öyrənməsəydi, insanları incitməzdi. Əksinə axı, əgər o öyrənməsəydi, əgər öyrənməyibsə bir fakt ki, o hisslərini idarə etməyi öyrənməsəydi, demək insanları incidərdi. Yəni, incitməzdi deməyimiz məntiqsizdi. Y variantına baxırıq. He would offend people if he didn't learn to control his emotions. Deyir ki, o hisslərini kontrol etməyi öyrənməsəydi, İnsanları incidərdi. Amma bu cümlədə məntiqi cəhətdən düzgün deyil. Nəyə görə, müəllimlər? Çünki axı deyir, o hisslərini idarə etməyi bilmir. Və ona görə də deyir ki, biz bunu B variantındakı kimi deməliyik. Bu Y variantına çıxmalıyıq. Deməli, B variantındakı kimi deməliyik ki, o əgər öyrənsəydi, incitməzdi.
Nəinki deyək ki, o öyrənməsəydi incidərdi. Yəni öyrənməsə, axı faktiki olaraq öyrənməyib, bilmir, kontrol eləyə bilmir axı. Ona görə də düzgün cavab B variantımız olacaq. Deməli 25-ci testimizə baxaraq. 25-ci testimiz bizim phrasal verb-lə bağlıdır. Bu dərslikdə olan phrasal verb-dür. Baxaq görə hansı phrasal verb uyğundur. He had some money in an account. O hesabında bir neçə pulu var. That he for his kids, hansı ki uşaqları üçün ayırıb qoyub. Yəni saxlayıb. Deməli burada düzgün cavab C variantı müəllimlər. Dərsimizdə olan phrasalımız budur. Set aside. Kənara yığmaq, kənara pul qoymaq. Bax bu mənadadır set aside. Set off yola düşmək deməkdir. Set up nə isə başlamaq deməkdir. Set back geri almaq mənası var. Set apart isə set apart ayırmaq mənası var. Deməli düzgün cavab C variantıdır. 26-cı testə baxırıq. Which word cannot collocate with the given one? Baxın müəllimlər, bu dərsimizdə olan ifadələrdir. Test şəklində salmışam ki, test vasitəsilə də artıq öyrənə biləsiniz. Deməli deyir ki, bu inöcü sözündən hansı söz uyğun gəlir müəllimlər? Deməli, burada düzgün cavab olacaq misunderstand A variantı. Yəni enerjini başa düşməmək, səhv anlamaq deyə bilərikmi? Enerjini səhv anlamaq məntiqsizdir. Deməli A variantımız bizim burada düzgün cavabdır. Məsələn, deyir gain energy, enerjini əldə etmək. Drain energy, enerjini tükətmək. Sonra convey energy, enerji daşımaq. Və yaxud da ki spend energy, enerji sərf etmək mənasında işlənir. Bu da doğrudur. Deməli düzgün cavab A variantıdır. Sonra 27-ci testimizə baxaraq, which word cannot collocate with a given one? Deyir ki, hansı söz digər, yəni şeyə ilə bu sözlərdən hansı uyğun gələ bilməz? Deməli, şeyə nə ola bilər? Baxaq, şeyə gossip uyğun gələ bilərmi? Bəli, şeyə gossip gələ bilər. Şeyə gossip nə deməkdir? Yəni, qeybəti paylaşmaq. Qeybət deyəndə hansı bir kiçik bir söhbəti paylaşmaq. Rumor, şayəni paylaşmaq. Emotions, emosiyalarını paylaşmaq. Feelings, hisslərini paylaşma, çit-çət söhbəti paylaşma, bu artıq məntiqsiz olacaq. Deməli, Y variantımız düzgün cavabdır. Sonra 28-ci testə baxırıq. Which word cannot collocate with a given one? Social skills, ictimai bacarıqlar. Deməli, müəllimlər, burada unplugged-dır. Unplugged social skills, yəni belə deyək, ictimai bacarıqlara bağlı olmamaq məntiqsizdir. Və yaxud da ki, hərfi mənədə unplugged nəyəsə şarjdan çıxartmaq. Düz gəlmir. Həm ziyan vurmaq ola bilər. Sosial bacarıqlara ziyan vurmaq. İnkişaf elətdirmək, improve. Develop da, improve yaxşılaşdırmaq. Develop, inkişaf elətdirmək. Possess, sahib olmaq. Sosial bacarıqlara sahib olmaq deyə bilərik. Sosial bacarıqlara sahib olmaq. Sosial bacarıqlara inkişaf elətdirmək. Sosial bacarıqlara yaxşılaşdırmaq. Sosial bacarıqlara ziyan vurmaq. Zədələmək deyə bilərik, amma A unplugged doğru deyil. 29-cu testə baxırıq. Which word cannot collocate with a given one? Information-la görə hansı uyğun deyil? Obtain information, informasiyanı əldə etmək. Exchange information, informasiyanı mübadiləsi etmək. Misread information, məlumatı səhv oxuma. Distort information, məlumatı təhrif etmək. Amma infect, infeksiya yaymaq deməkdir. Təbii ki, bu düzgün deyil. Sonra müəllimlər. Baxaq 30-cu və sonuncu testimizə. Which word cannot collocate with a given one? Baxaq görə conversation-dan hansı uyğun gəlir. Baxın, face to face, üz-üzə söhbət. In person, şəxsən bilavasə iştirakı ilə olan söhbət. Non-verbal, sözsüz söhbət deyə bilərik. Biz bunu jest mimikalarla ola bilər. Daha sonra brief və yaxud da şəkillərlə ola bilər. Brief, qısa söhbət də ola bilər, düzdür. Amma reserved, utancaq söhbət deyə bilərmi? Və yaxud da reserved-in rezerv edilmiş, əvvəlcədən rezerv edilmiş demək mənası da var. Reserved-in utancaq mənası var deyə bilərmi? Xeyr. Deməli, burada C variantı düzgün cavabdır. Belə, əziz müəllimlər, 30 testli bir sınavımızın 11-ci sinif dərsləri sonuna gəldik. Ümid edirəm ki, bu testlər sizə faydalı oldu. Hələlik.